Söhbət odur. Yo, o deyir bac. Mən lom kimi bilmirdim neyimi. Neyiniyim. Otururdum, bir qıraqda evlə bir oturmuş. Bilmirdim hara baxım, divara baxım, taşa baxım, qaşa baxım, yerə baxım, başa baxım. Çuşqaya baxı yiyə də bilmirəm, yemək də yiyə bilmədim. Bıçaqla şey var axı, çəngəl. Yalandan elə Caesar'dan bir damcı kələmindən yedim. Üstündən də bir koladan zatdan. Heç nə elə, elə. Yiyənmədim yeməyi, yeri qabağımda qaldı. Menyu elə bir stoldu düz bu boyda. Amma qəşəng mahnıları ləzzət elədi. Depresyona çıxmaq istəyirsiniz qızlar, gedin ora. Nəyi var? Bax qızlar elə ha, o qızlar var ha, çoxsu depresyonda idi nansa. İnanırdı, oynayırdılar belə depresyondan çıxmaq üçün. Qəşəng-qəşəng əylənirdilər. Əslində elə insanlar həyatdan bədbəxt insanlar olur ya, vallahi. Gedirlər stres atmağa, başlarını qarışdırmağa. Prosta yəni baxırsan ki nə bilim az. Kadeh, kadeh var ya, kadeh. Türkan Şoray da orada şəkli var çöldə. O yer. Birinci dəfədə gedirdim. Çuşqa yamarda görmüşəm. Bilmədim nə yiyim ay qız. Kebab idi bu, Caesar salat. Caesar'ın da kələmin yedim. Harda görmüşəm. Görmüşəm ya. Burası sonra biraz bulqar nədi deyə. Cəmaat da çox ayıb da. Gördüm bıçağına çəngəl tuta bilmirəm. Elə dedim heç iştahım yoxdur. Ya aç deyirəm su içərəm. Yiyib gəlmişəm. Vallahi. Çöllüyüm yoxdur da, yəni mənlə ged ancaq şeyə, o ləhmacuna zada, amma mən elə bulqarlı yerlərə aparma, çöllüyü yoxdur. Kablokun da üstündə yeriyə bilmirəm, yəni o deyil də, qızlar bu boyda kablok deyil, mən elə bil Məmməd Nəsirəm. Məcbur da, yəni baxanda bilinir ki, o deyilsən. Leyla, çox sağ ol canım. Alın burada məndə, getmir. Ha, istəyirəm oliqarx qızlar kimi belə. Alın burada bacı, yoxdur da, gərək içdən gələk o. Yoxdur bacın qurban. Az 2 dəqiqə gedirəm, ayağım burxulur kablokda. Nə bilim o az.